Bəli, səhv edir. Hər kəsə salam, JavaScript dərslərimizə xoş gəlmişsiniz. Bu dərsimizdə modalın yaranmasına baxacaq. Modallar necə olur? Məsəl üçün, bir pəncərə açılır. Pəncərədə məlumat xarakterli bir pəncərə olur. Burada biz, məsəl üçün, ola bilər ki, endirimlər və yaxud hansı sistemin bir bildirişini görə bilərik. Məsəl üçün, burada biz modal açaq klikliyə və görürük ki, ekranda bir pəncərə açıldı. Burada bir icon var, X iconu bağlamaq üçün burada isə məlumat yerləşir. Yəni, bunun içərisində daha çox elementlər yerləşdirə bilərdik, amma sadə olaraq hazırlamışam. Yalnız məlumat xarakterlidir və buradan X verib pəncərələrini bağlaya bilərik. Fikir verdiyinizsə, pəncərə açılarkən arxada fonda rəngin, yəni background'un biraz rənginin qaraldığını gördük. Bunu CSS-də hazırlamışıq. Keçək kod hissəsinə və kodlarımızı yazmağa başlayaq. İlk öncə HTML kodlarımızdan başlayaq. Burada biz bir başlıq yaradırıq. H2 mənim modalım. Yazdıqdan sonra isə keçək bizim buttonlarımız var burada. Buttonlarımıza yazaq məsəl üçün modal aç. Modal aç. Və bizim buttonumuza bir ID verməliyik. Bura modal aç olsun. Və bizim bir divimiz olmalıdır. Div ID verək burada. Modal olsun və eyni ilə bir dənə klas verək bura, çünki əlavə parametrlər yazmaq üçün klasdan da istifadə edəcəyik. Klasımızın adı olsun modal və burada bunlar fərqlənsin deyə mənim modalım olsun bu isə. Divin içərisində isə modal kontentimiz olacaq. Div, ds, ds yox nöqtə, klas verək burada, modal content. Bunu da yaratdıqdan sonra isə içərisində span yaradıram və spanın içərisində bir klas yaradıram. Klasımın adı olsun close, yəni bağlama düyməsini bunun içərisində verəcəm və bu hissədə shift 7 ilə bu işarəni qoyub times nöqtəli vergülü qoyduqdan sonra isə mənim x işarəm yaranacaqdır burada. Bunların hamısı işarə simvollardan tapa bilərsiniz. Digər hissədə isə biz bura JavaScript əlavə eləməliyik. Script tagi ilə JavaScript. Və yuxarı hissədə isə hidin içərisində link əlavə edərək style.css əlavə edə bilərik. Keçək CSS kodlarımıza. CSS kodlarımızda ilk öncə olaraq body üçün kod yazaq. Body üçün font family təyin edək. Arial. Və keçək class modal üçün kod yazaq. Modalımızın display dəyəri none olmalıdır. İlk başda görsənməməlidir. Sonra isə position fixed olmalıdır. Sonra z index dəyəri üstdə olmağına görə 1-də olmalıdır modalımız. Sonra padding top dəyərimiz isə 100 piksel olmalıdır. Yəni bizim modalımız aslında aşağıda, yəni bu hissədən aşağıda 100 piksel aşağıda olmalıdır, çünki məzmunu görə bilək. Keçid edək left 0, top 0. Sonra isə width və height dəyərlərini 100 verək, ekrana tam yayılsın. Bu dəyərlər verdikdən sonra isə overflow auto veririk. Sonra background color rənglərini veririk. 2 rəng verəcəm, bunları izah edəcəm, nəyə görə verəcəm. Burada RGB yazıram. 0 dəyəri, yəni qara rəngin kodunu yazıram. 0, 0, 0. Sonra background color. Bu səfərdə RGB A verirəm. Alfa dəyərimiz də var burada. Alfa dəyəri nə üçün lazımdır? Əgər bizim görməzlik dərəcəsini, yəni transparantlığı azaltmaq istəyiriksə, alfa dəyərinə istifadə edirik. Alfa dəyəri bilir ki, 0 ilə 1 arasında dəyər alır və 0.4 yazaraq bir normal görməzlik dərəcəsini ala bilərik. Aha, keçid edəyə isə modal kontentinin kodlarına ds modal. Modal content. Skopları açıram. Skopların tərkibində background color verirəm birinci ki,
arka fondan fərqlənsin. Sonra da keçid edək margin auto və sonra da padding dəyərimizi verə. Padding dəyərimiz olsun 20 piksel və border vermək, kənarlıq vermək üçün borderdən istifadə edən 1 piksel solid və bizim DS888 kodundan istifadə edərək rəng verdim və vizimiz olsun 80%. Model content üçün də bir kodlarımızı yazdıq. Keçək close iconumuz üçün kodlarımızı yazmağa. Close və bu hissədə color rəng verəcəm. Rəng kodumuz DS AAA-dır və bizim float left olaraq keçin, default dəyər left-dir, right verir ki sağa doğru yatsın bizim iconumuz. Aha və bizim color rəng verirəm DS 0-0 yazdım və font weight bold. Bunu da yazdıqdan sonra pseudo selektorundan istifadə edərək, yəni seçici dəstərimizdə bunlardan danışmışıq, close nöqtə nöqtə hover virgül nöqtə close nöqtə fokusdan istifadə edərək biz bundan üzərinə gəldikdə və fokuslandıqda çiz dəyərlərimiz yaza color black olsun, qara rəngdə olsun, text decoration nan olsun və font weight-imiz bold olsun, bold font weight bold və üstünə gəldikdə kursorumuz pointer, yəni əl işarəsi çıxsın, yəni bu bu işarə yoxdur, yəni ekranda gördüyünüz işarə yox, əl işarəsinə çevrilsin. Bizim hash üçün də bir qısa kod yazaq, rəng kodu yazaq, colora orange rəng verək ki gözəl görsənsin. Keçək JavaScript sətimizə. JavaScript sətində keçməzdən əvvəl sizə məlumat və xarakterli sözlə demək istəyirəm. Burada bizim 3 dənə əsas dəyişənimiz olmalıdır. Birinci buttonumuz, sonra bizim ümumi divimiz olan mənim modalım divi və bizim close elementimiz, yəni açıb bağlayacaq xüsusiyyətimiz. Bunlar üçün 3 JavaScript dəyişəni təyin etməliyik. Və JavaScript dəyişənlərimizi təyin etmək üçün başlayaq. Let modal yazdım burada və document get element by id ilə burada 2 nöqtə mənim modalım, mənim modalım id-si hardaydı? Bu hissədə, yəni birinci divimin id-sinə bir dəyişən verdim. Keçid edirəm ikinci button, yəni bizim buttonumuz üçün bir dəyişən təyin elədim. Document get element by id ilə isə ona təsir göstərəcəm və mənim id-im 2 nöqtə modal açı idi, 2 nöqtəli virgül yaddan çıxmasın və keçək HTML səsində baxaq, görürəm ki id modal açdır və üçüncü dəyişənimi də yazıram burada let span. Bu isə də document. Burada ama class name-dən istifadə eləmişəm. Get element by class name-dən istifadə etmişəm. Burada DS close dəyərimiz var. Amma burada biz array, yəni span dəyərinin birinci dəyişənlə, yəni bir dənə dəyişən 0, yəni birinci. Yəni bilirik ki, array-lərdə sayma 0-dan başlayır. Normalda biz 1 2 3 4 falan deyirik, amma normalda parallelləşdirmədə 0-dan başlayır sayma. Biz 0 yazdıq burada, nöqtəli virgül yerləşdirdik. Və keçid edirik BTN üçün bir onclick funksiyasını yazmağa. Onclick eventini yazdıqdan sonra function scope-larımızı açdım burada. Scope-larımızda modal style nöqtə display display. Bu hissədə isə blok olsun və nöqtəli virgüllərimi yazdım. Keçid edirəm span üçün bir JavaScript kodumu yazmağa, onclick eventini yazmağa
əlavə etdim, bərabər qoydum, function yazdım, scope-larımı açdım. Scope-ların tərkibində yenə modal style, modal style, display, none. Bunu da yazdıqdan sonra isə bura deməkdir, əgər mən bunu açdıqda, əgər buna klikləsəm spana, yəni close-a klikləsəm display none olsun. Əgər button-a kliklədim display block olsun. Yəni məntiq budur. Buna kliklədim display block olsun, buna kliklədim display none olsun. Keçək sonuncuya. Window unclick yenə yazıram burdan. Və burada bizim function-ımızı yenə yazmalıyam. Function scope-ları açdım. Scope-larda yazıram if şərt qoyuram artıq. Event target, əgər target modala bərabər olarsa nə olsun? Bu hissədən modal style display nə olsun? Və yeniləyirəm və bu hissəyə klikləyirəm və görürəm ki, açılmışdır, amma içərisində yazı yazmamışam və keçid edirəm modal hissəsinə. Burada mənim bir p element yaratmalıyam. Hansısa yazı çıxmaq üçün bir p elementdən istifadə edəcəm. Nail Məmmadovun dərsləri. Və yeniləyirəm, klikləyirəm və görürəm ki, məlumat xarakterli yazı modalın içərisindən çıxmışdır və X-i klikləyərək modalı bağlaya bilərəm. Dərsimiz bu qədər. Gəlin görüşənə dək hələlik. Kanala abunə olmağı, bəyənməyi unutmayın. Çox sağ olun.